Dəyərli izləyicilərimiz, deməli, belə bir evimiz çıxıb satışa. Gördüyünüz kimi evimiz zövqlə bəzədilib. Paket kupçadır, evin də, torpağın da kupçası var. Bura evimizin qonaq otağıdır. Ev yiyəsi tərəfindən mətbəx mebeli hədiyyə olunacaq. Gördüyünüz kimi artıq quraşdırılıb. Evimizin kombi xətti, qaz xətti hər biri mövcuddur. Bura isə evimizin kiçik həyətyan sahəsidir. Gördüyünüz kimi kombi xəttləri, qaz xətti hər biri mövcuddur. Keçid edirik evimizin yataq otaqlarına. Bura evimizin bir yataq otağıdır. Bura isə ikinci yataq otağıdır. Evimiz 3 otaqdan ibarətdir. Bura isə evimizin hamam sanuzelidir. Evimiz 3 otaqdan ibarətdir. Qiymət 56 min manatdır. Paket kupçalıdır. Evin də torpağında kupçası var. Alqı-satqı istədiyiniz yerdə eləyə bilərik. Notariusda eləyə bilərik. Asan xidmətdə eləyə bilərik. Harda ürəyiniz istəyir, orada da eləyə bilərik. Sənədlər tam qaydasındadır. Dəyərli izləyicilərimiz, deməli, bu evimiz qoşa kubikdir, kəməri var, fundamenti var. YouTube kanalımıza abunə olun. Çalışın YouTube kanalımızda evlərimizi izləyin. Kim evlərlə maraqlanırsa, evləri izləsin tez-tez. Baxın, burada belə bir nüans da var, onu da göstərmək istəyirəm ki, polumuz laminatdır, yəni tam taxta deyil və bütün otaqlarda gördüyünüz kimi kombi xətti var. Burada isə gördüyünüz kimi heç bir maneə yoxdur, qonşunun asarıdır, heç bir maneə yoxdur. Orada kimsə ev tiksə məsafə buraxacaq. Evimiz yerləşir Masazırda, Cantəpədədir. Cantəpədə 142 nömrəli marşrutdan cəmi 400 metr məsafədədir. Bu da Emin müəllimdir, bizim əməkdaşımız. Emin müəllim, nə demək istəyirsiniz? 3 otaqlı 56 minə. Onu bilirlər. Ümumiyyətlə də izləyicilərə nə demək istəyirsən? İzləyicilərə demək istəyirəm, gəlin tələsin bu evi alın. Qalmırıq bu ev. Gəlin alın gedin. Gəlin alın gedin. Alın gedin necə olur? Gəlib alan qalacaq burada. Ha, qalacaq. Heç bir Elə, şey. elə bir bankı pul qoysun. Banka pulu Pul qoyursan. qoysun. Bu evə verdiyin pul batır ya batmır. Yox, baxmır. Hər il 2 qat qiyməti qalxır. Əla, əla. Sağ olun, Sağ ol, salamat qal qardaş. Sağ ol.